Bismillahirrahmanirrahim. Hər bir kəsi Allahın salamı ilə salamlayırıq. Bu günləri sizlər üçün danışmağa çalışacağımız mövzu insanların bir-birinə qarşı olan münasibətləri haqqındadır. İnsanların həyatına məna qatan və gözəlləşdirən amillərdən biri insanların bir-birinə qarşı olan xoş münasibəti və yaxşılıq etməkləridir. Dinimiz bizə ancaq özündən ibarət fərdiyyətçi həyat yaşamağı təkid eləmir. Dinimizin təkid elədiyi məsələlərdən biri də budur ki, başqa insanlarla qarşı da, onlara qarşı olan münasibətləri də doğru və düzgün şəkildə tənzimləyəsən. Quran-ı Kərimin ayələrinə diqqət yetirsək, Allah Taala'nın namazla bağlı əmr etdiyi ayələrin yanında zəkat əmri də var. Namaz əmri insanın fərdiyyətçi ibadətinə aid olan bir ibadətdir. Ancaq zəkat fərqlidir. Zəkat ibadəti ictimai bir ibadətdir və insanların halından xəbərdarlıq deməkdir. Allah Taala bu ayənin vasitəsilə bizlərə göstərir ki, dindarlıq təkcə fərdiyyətçi ibadətdən ibarət deyil. Eyni zamanda insanlarla maraqlanmalı, insanların yanında olub onların halından xəbərdar olmalısan. Həzrət Əli əleyhissalam bir hədisdə buyurur ki, insanlara qarşı iki şeyi qəlbinizdə eyni zamanda saxlayın. Onlara qarşı olan münasibətdə ehtiyacınızı və ehtiyacsızlığınızı. Ardıca buyurur ki, o şeylərdə ehtiyaclısınız ki, onlarla xoş münasibət qurasınız, onların yanında olub birgə yaşayışı öyrənə biləsiniz. Və o şeydən də ehtiyacsız bilin ki, özünüzü, öz şəxsiyyətinizi və mənliyinizi digər insanların əlinə verməyəsiniz. İnsanların bir-birinə qarşı olan münasibətlərin doğru qurulması insanın hər iki dünyasına təsir eləyən əhəmiyyətli amillərdən biridir. Həzrət Peyğəmbərimiz bir hədisdə buyurur ki, Allah Taala'nın elə bir bəndələri vardır ki, Allah Taala onları ancaq insanlara yaxşılıq etmək üçün yaradıb. Və həmin bəndələr qiyamət günü sorğu-sualdan və sıxıntıdan amanda olarlar. Allah Taala qiyamət günü onlara nurdan hazırlanmış bir kürsü verər ki, bütün insanlar sorğu-sual edilən zaman həmin insan o nurdan hazırlanmış kürsüdə oturar. İnsanlarla doğru münasibətin, onlara yaxşılıq eləməyin qiyamətdəki əvəzlərindən biri budur. Eyni zamanda bunun insanlar üçün dünyada da faydası var. Həzrət Əli əleyhissalam bir hədisdə buyurur, Allaha and içir, buyurur ki, bir insan başqa bir insanın qəlbinə sevinc bəxş eləyərsə, həmin sevinci Allah Taala onun üçün bir lütf olaraq hazırlayar. Və hansı zamanda ki, o insanın qəlbinə bir sıxıntı daxil olarsa, Allah Taala həmin lütfi bir su kimi onun qəlbinə sızdırar və o sıxıntılar onun qəlbindən çıxar. Beləliklə, insanın qəlbi aramlıq və rahatçılıq tapar. İnsanlara qarşı münasibətdə, doğru münasibətin tənzimləməsində insanın dünya həyatındakı sıxıntılarının da aradan qaldırılmasına yardım eləyir. Biz ümumiyyətcə bu işi özümüzdə ehtiyaclı bilək ki, biz bu işə ehtiyaclıyıq. İmam Səccad əleyhissalamın həyatına baxanda, insanlara yaxşılıq eləyəndə özü onlardan qabaq çox sağ ol deyirdi. Bir rəvayətdə qeyd olunur ki, bir insana yaxşılıq eləyir və gəlir ona salam verir. Salam verir və ardıca buyurur ki, Allah Taala sənin vasitənlə, sənin sayəndə mənə qiyamətdə xeyir və bərəkət bəxş eləyəcək. İnsanlara qarşı xoş münasibətə hər bir insan ehtiyaclıdır. Ona görə də bacardığımız qədər həyatımızda bu məsələyə yer verməyə çalışaq ki, həm bu dünyamızda, həm də axirətimizdə xoşbəxtliyimizi qazana bilək.